Ermənistan silahlı bölmeleri Laçında ekskavatorumuzu ateşə tutub. Mayın 8-i, yəni bugün səhər saat 09:15-də Ermənistan silahlı qüvvələrinin bölmeleri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Laçın rayonu ərazisində şərti sərhəddə ekskavatorumuzu ateşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb, əziz tamaşaçılar. Bir daha xatırladım, mayın 8-ci saat 09:15-də Ermənistan silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Laçın rayonu ərazisində şərti sərhəddə ekskavatorumuzu ateşə tutub. Adamlar təxribatları dayandırmır, çirkin əməllərini dayandırmır. Tez-tez də bax bu cür bu mövqeylərimizi, şəhərlərimizi yaxud bax belə texnikamızı ateşə tutmaqda davam edirlər. Təbii ki biz qeyri-adi qarşılamırıq, ümumiyyətlə o boğulan saman çöpündən yapışar məsələsidir. Sonuncu addımlarıdır, sonuncu təxribatlarıdır, sonuncu çarələridir, sonuncu yollarını yoxlamağa cəhd edirlər də həqiqət bir gün öz yerini tapacaq. Təbii ki ordumuz tərəfindən adekvat cavab tədbirləri görülüb. Biz siyasi olaraq da öz cavabımızı verməyə hər zaman hazırıq, vermişik də və qarşı tərəf təbii ki bunun da məsuliyyətini daşıyacaq.